Ötən gün gecə saatlarında Zaqatalada piyada vurulub. Hadisə Yevlax-Zaqatala-Gürcüstan sərhədi yolunun 132. kilometrliyində Zaqatala rayonu ərazisindən keçən hissəsində baş verib. Bakı şəhər sakini 50 yaşlı Ayxan Hacaloğlu idarə etdiyi Opel Combo yük avtomobili ilə yolu qarşıya keçən Balakən rayonu Katex kənd sakini 37 yaşlı Famil Tinişovu vurub. Nəticədə piyada Famil Tinişov xəsarət alaraq Zaqatala rayon mərkəzi xəstəxanasına daxil olub. Faktla bağlı araşdırma aparılır. Xəstənin vəziyyəti ağır kəllə, qafalı kəllə beyin travması, çox ağır vəziyyətdə aşağı ətrafın sınığı, xəstəyə lazım olan yardımlar göstərildi. Xəstə ağır olduğuna görə reanimasiya şöbəsində yatırıldı. Hal-hazırda xəstə müalicə alır, vəziyyəti ağır oldu, qalır.